Amerika Birleşmiş Ştatlarının məşhur və geniş dinləyici auditoriyasına malik olan John Batchelor Show radio verilişinin aparıcısı John Batchelor Gəncə şəhərinə səfər. John Batchelor ölkənin ikinci böyük şəhərinə səfəri çərçivəsində ermənilərin atdığı raket mərmisinin düşdüyü əraziyə baxdı. Jurnalist baş verənlərlə bağlı tam məlumat aldı. Məqsəd erməni terrorunu erməni vəhşiyyətli dünya ictimaiyyəti, bu cümlədən Amerika cəmiyyətinə çatdırmalıdır. O qeyd edib ki, gördükləri müharibə cinayətidir və həqiqətləri hər kəs bilməlidir. 2019 and both times I met with the leadership. Amerika'ya dönüb canlı yayım edəcəyik. Konflikt barədə, xüsusilə Gəncə hadisələri ilə bağlı Amerika cəmiyyətinə dolğun məlumat verəcəyik. Mən bura gəlməzdən öncə Trump administrasiyasının təhlükəsizlik məsələləri üzrə keçmiş müşaviri John Boltonla Azərbaycandakı və Qafqazdakı vəziyyəti müzakirə etmişik. Hesab edirik ki, bu regionun çox parlaq gələcəyi var. Qeyd edək ki, Vətən müharibəsi zamanı Ermənistan silahlı qüvvələri tərəfindən Gəncədə mülki şəxslərin yaşadığı ərazilər skat tipli ballistik raketlərdən atəşə tutulub. Nəticədə uşaqlar da daxil olmaqla 26 dinc sakin şəhid olub.